Salam uşaqlar, bugün sizinlə qalıqlı bölmə haqqında danışacağıq. Gəlin görək qalıqlı bölmə nədir? Uşaqlar, qalıqlı bölməni danışmazdan qabaq, biz bölmə əməlinə müraciət edirik. Məsələn, deyək ki, belə bir bölmə yazıq. 24 böl 4 bərabərdir 6. Komponentləri deyək. Bölmə əməlinin komponentləri hansılardır? Bölünən bölən qismət deyək ki, belə bir məsələ düşünək uşaqlar. Tutaq ki, əlinin 26 karandaşı var. Əli bu 26 karandaşı 4 dostu arasında bərabər böldü. Artıq qalanını isə özünə götürdü. Sual, əliyə neçə karandaş düşdü? Bu məsələni həll eləmək üçün biz təbii ki 26-nı 4-ə böləcəyik uşaqlar. Gəlin görək 26 4-ə bölünürmü? Uşaqlar, vurma cədvəlindən bizə məlumdur ki, vurma cədvəlində 4-ün vurmasının cavablarında 26 ədədi yoxdur. Yəni, elə bir ədəd rəqəm yoxdur ki, 4-ünə vuranda cavab 26 eləsin. Biz bunu vurmadan bilirik. Ancaq gəlin görək 26 ədədinin içərisində 4-ə ən yaxın 4-ə bölünən ədəd hansıdır? Yoxlayaq, 26 4-ə tam bölünmür. Şey aşağı, 25-i yoxlayaq, 25 4-ə bölünmür. 24-ü yoxlayaq. Bəli, 24 4-ə bölünür uşaqlar. 24 4-ə bölünür. 24-ü 4-ə böləndə neçə düşür? Bayaq gördük. 6 düşür. 6. Və axı biz 24-ü böldük uşaqlar. Bizim isə əlimizdə 26 karandaşımız var. Gəlin görək. Biz 26-nın içərisindən 24-ü çıxardıq, 4-ə böldük. Yerdə neçə qaldı? Yerdə 2 qalığımız qaldı və qalıq 2. Uşaqlar, indi biz böldük, 26 ədədini 4-ə böldük və 6 aldıq, qalıqda isə 2 aldıq. Gəlin görək, nə baş verdi? Bölünən dəyişdi mi? 26 bölünən dəyişmədi. Bölünən, elə bölünən yerində qaldı. Bölən. Dəyişmədi. Ancaq qismət, artıq qismət deyil, natamam qismət oldu uşaqlar. Natamam. Yəni tam deyil. Tam bölən deyil. Natamam qismət deyəcək. Qismət. Qismətə isə natamam qismət deyəcək. Uşaqlar, indi gəlin yoxlayaq. Görək doğrudan mı düsəll eləmişik. Qalıqlı bölməni bu qayda ilə yoxlayırlar. Qismət vurulsun. Bölən 6 vurulsun 4. Qisməti bölənə vururuq və üzərinə qalığımızı gəlirik. Bərabərdir 6 dəfə 4, 24. 24-ün üstündə də 2 gələndə 26. 26, 26. Deməli, misalımızı düzəll eləmişik. Uşaqlar, qalıqlı bölmədə belə bir qızıl qayda var. Onu həmişə yadınızda saxlayın. Qalıq heç vaxt bölənə bərabər olmur və böləndən böyük ola bilmir. Qalıq həmişə böləndən kiçik olmalıdır. Deməli, qalıq kiçikdir bölən. Qalıq kiçikdir bölən. Böləndən. Həmişə qalıq böləndən kiçik olmalıdır. Məsələn, deyək ki, əgər biz hər hansı bir ədədi 5-ə bölürüksə, o zaman qalıq 4, aşağıdan yazaq 1, 2, 3, 4 ola bilər. 4-dən artıq ola bilməz. Fikir verirsiniz, hər bir ədəd rəqəm 5-dən kiçikdir. Və yaxud biz əgər 7-yə bölürüksə, alınan qalıq
7-dən mütləq və mütləq kiçik olmalıdır. Alınan 7-yə bölmə zamanı alınan qalıq 1, 2, 3, 4, 5 və 6 ola bilər. Və digər ədədlərdə, rəqəmlərdə də elədir. Deməli, qalıq heç vaxt böləndən böyük ola bilməz. Uşaqlar, sizə bu qalıqlı bölməyə aid qrupumuza qalıqlı bölmə əməlinə aid misallar atacaq. Onları həll eləyərsiniz və qrupumuza atarsınız. Qalıqlı bölmə haqqında bu qədər. Sağ olun.